Belə. Hər vaxtınız xeyir olsun dəyərli, gözəl insanlar. 2026-cı ilin ilk videosunu çəkirəm. Belə bir yerdəyəm. Mən nə haqqında danışmaq istəyirdim? Açıq dərs. Açıq dərs məfhumu ilə bağlı söhbət eləmək istəyirdim. Bunu da burada paylaşmaq istəyirəm. Sakitliyə fikir verin. Burada da deyəsən elə bir adamlar, küçədə ev olmayan adamlar bu tipli kamyon, karavan şeylər tuturlar, içində qalırlar, sonra da çıxıb gedəndə də belə atırlar nələri vardısa. Belədir vəziyyət. Açıq dərs məsələsi. Bu açıq dərs məsələsi nə üçün? Mənə görə önəmli bir mövzudur. Bilirsiniz də, mən də tələbə olmuşam. Sonra universiteti bitirmişəm. Bitirəndən sonra işləmişəm. Müəllim olaraq işləmişəm. Və bir şeyi heç vaxt başa düşə bilmirdim. Məktəbdə oxuyanda, universitetdə oxuyanda bir də gördük ki, tutaq ki, ildə bir dəfə olur da. Müəllimimiz gəlir, bizə deyir ki, sabahları açıq dərs olacaqdır. Tutaq ki, deyir, hansı tələbəyə hansı sualı verəcəm, o suala hazır ol. Geyiminizi yaxşı eləyin deyir, dərsinizi yaxşı oxuyun deyir. Bir də ki, ən asan mövzunu seçir. Ən asan mövzunu seçir. Həmin gündə açıq dərs olur, təşkilatçı gəlir oturur, nə bilim, direktor gəlir oturur. Müəllim də çox fərqli bir dərs keçir. Çox fərqli deyəndə interaktiv bir dərs keçir. Uşaqların hamısının iştirak edə biləcəyi bir dərs keçir. Belə mükəmməl dərs keçir də, belə deyək. Halbuki normal dərslərdə həmin müəllim sadəcə savadlı uşaqlara, tutaq ki, diqqət yetirir, o digər uşaqları boşlayır. Digər uşaqlardan tutaq ki, heç bir şey və s. soruşmursa, həmin bu dərs, açıq dərs müddətində hamı iştirak edir. Və mən də bunu başa düşə bilmirəm ki, heç bir zaman bunun məntiqini başa düşə bilməmişəm ki, bəs bu adam bu tipli gözəl dərs keçə bilirsə, bu adam belə hamının iştirak edə biləcəyi interaktiv dərsi təşkil edə bilirsə, bunu niyə görə hər gün eləmir də? Həmişək, hər günkü dərslərdə niyə eləmir? Çünki belə baxanda həmin o interaktiv dərsin içərisindəki keyfiyyət normaldakı keyfiyyətdən daha yaxşıdır. Çünki bütün tələbələr iştirak edir. Həm bu universitetdə gördüyüm bir şeydir, həm də məktəbdə gördüyüm şeydir. Bu sualı özümə daima vermişəm, heç bir zamanda başa düşə bilməmişəm ki, niyə görə bu adamlarda bu keyfiyyət vardı, bu qabiliyyət vardı, amma hər dərsi o tipli keyfiyyətdə eləmirlər. Bu sualın təbii cavabını bilən vardısa mənə desin. İndi dostlar, bilənləriniz bilir, mən Litvada müəyyən qədər işləmişəm. Litvanın Institut Fransesində hal-hazırda onlayn işləyirəm və
müəyyən qədər də fiziki işləmişəm. Və orada görmüşəm ki, həmin bu dərsə gəlib oturma məsələsi çox önəm daşıyan bir məsələdir və demək olar ki, hər dərsdə təşkilatçı gəlir, dərsdə oturur. Dərsdə iştirak edir. Və bunun da müsbət tərəfləri çoxdur. Həm müəllim məsuliyyət hiss edir. Yəni biz bütün dərsləri eyni keyfiyyətdə təbii ki edirik o öz yerində. Prosto artıq o şey bizim üçün bir adət halını almışdı ki, bu artıq bizim üçün bir adət halını almışdı ki, hər gün, hər dərsdə müəllim gələcək, təşkilatçı gələcək, oturacaq. Telefondan da video çəkirəm, ona görə biraz dayandırdım. Yəni artıq bu şey bizim üçün bir, belə deyim də, stres mənbəyi deyildi. Biz bilirdik ki, 100% hər dərsdə təşkilatçı gəlir, oturur, baxır, müşahidə edir. Prosto təşkilatçıda da negativ adam olmur da. Təşkilatçı sadəcə gəlir, elə belə oturur, onun işi odur. 5 dəqiqə, 10 dəqiqə oturur, çıxır gedir. Yəni bunu demək istəyirəm ki, mən məsələn Litvadakı Institut Français-dəki işimdə hər dərsim eyni olur. Yəni eyni deyəndə eyni keyfiyyətdə olur. Düzdür, aktiviteləri dəyişdirirəm. Hər dəfəsində tam eyni şeyləri eləmirəm də. Prosto yəni keyfiyyəti eyni olur, onu demək istəyirəm. Yaxşı, belə çox dəhşət bir mənzərə vardı. Yanvar ayının 2-sidir. Pardon, yanvar ayının 4-üdür. İkisindən keçirik. Heç nə də dostlar, bunu sizlə paylaşmaq istirdim. Bunun cavabını bilən vardısa, mənə də desin, mən də bilim. Niyə görə bizdə insanların elə gözəl dərs keçmək kapasitesi olduğu halda sadəcə gözləyirlər açıq dərs olan vaxtı belə qəşəng dərs keçirlər. Qalan vaxtı da başdan sovdur. Bəlkə də mənə qarşıma təsadüfən elə mühit çıxıbdı. O da ola bilər. Mən də yanılıram, ola bilər. Gözəlliyə bir baxın, nə deyirəm. Mükəmməl. Şimdi biz belə eləyək də. Bunu qoyuram bura. Biraz çəksin bir 5 dəqiqə. 2 dəqiqə.